Sən öz ölkənin iqtisadiyyatını niyə neftə bağlayırdın ki, neft yıxılanda dövlətin də yıxılsın, büdcən də yıxılsın? Yəni biz bunu demirdikmi əvvəlcədən ki, neftə bu qədər bağlanmaq olmaz? Deyirdik, bizi nə edirdilər, atırdılar içəri. Bağlanmayardım bu qədər neftə. İqtisadiyyatın da yıxılmazdı. İndi bax, yenə də göstərin, Ermənistan və Gürcüstan. Klassik nümunədir. İqtisadçılar modellər istifadə edirlər. Yəni, neft iqtisadiyyatı və qeyri-neft iqtisadiyyatlarının inkişaflarının deməli, cədvəllərini. Buradakı gördüyünüz bu cədvəllər o klassik modellərə uyğundur. O dərəcədə bəsit səhvlər edilib. Mürəkkəb iqtisadi modellər onlar çətindir, bəli, onları tənzimləmək çətindir. Amma ən bəsit iqtisadi modellərə uyğun gəlməyən siyasət yeridən də əlbəttə ki, yıxılacaqsan. Biz azərbaycanlılar heç də işi öz axarına buraxmamalıyıq ki, hə, dünya belə qurulub, biz onu düzəldə bilməyəcəyik, xeyr, bizim... Dünyada çox problem var. Amma Rəsulzadə demişdi, bizə milli dirilik lazımdır, yadınızdadır mı? Yəni, biz o milli diriliyi göstərməsək, hər bir məsələyə girişməsək, bizim axırımız yaxşı olmayacaq. O insanların yanğısını, istəyini, içərdəki o niyyətini boğdurmaq üçün bizə deyəcəklər, hə, hamısı satılıblar. Xeyr, hamısı satılmayıb. Avropa Şurasında satılmış adamlar var idi. Götürdülər, atdılar hamısını kənara. Düzdür mü? Kimin mübarizəsinin nəticəsi idi o? Bizim mübarizəmizin nəticəsi. Azərbaycan xalqı daha əzmlə mübarizə aparacaq. Onda bəzi iqtisadi maraqları da üstələyəcək. Hər şey Azərbaycan xalqının öz əzminə bağlıdır. Mübarizə aparan xalqın əzmini heç kəs qıra bilməz. Heç kəs nə iqtisadi maraqlar, nə hansı şirkətlər, nə başqa-başqa maliyyə yardımları bu sistemlərə. Əzmlə xalq mübarizə aparsın, öz maraqları, öz istəkləri, iqtisadi hüquqları uğrunda, sosial hüquqları uğrunda, onun qarşısında heç kim deyənə bilməz. Biz mövqeyimizi ifadə edirdik. Tək məndən getmirək söhbət. Xədicə İsmail həbs olundu, Rəsul Cəfərov həbs olundu, Anar Məmmədli həbs olundu, sonra İntiqam Əliyev həbs olundu. Neçə-neçə nəfərlər, adamlar həbs olundu Azərbaycanda, dedilər, hamınız susun. Dövlət hamıya susun əmrini verdi. Susturub da nə inəcəkdim, mən onu soruşuram. Bunu mu eləyəcəkdim? Bu insanlar hamısı danışdıqca hərəsi bir problem ortalığa çıxardır, hərəsi bir çözüm təklif edir. Bu bir adama bağlı deyil, bu insanlar hamısı danışdıqca bu sistem öz-özünü tənzimləyir. Ona görə azad sözün, azad siyasi fəaliyyətin mövcudluğu vacibdir. Olmayınca belə nəticələr davam edəcək. Bundan da pis olacaq. Sabahları 100 nəfər at içəri, bu nəticələr daha da pisləşəcək. Bu 17-ci əsrdən bəri sübut olmuş iqtisadi siyasi iqtisadi siyasi bir həqiqətdir. Elmi həqiqətdir və praktiki həqiqətdir. Yəni mənim İlham Əliyevə sualım var. Məni buna görə mi həbs eləmişdiniz? Məni buna görə mi həbs eləmişdiniz? Azərbaycanı mən həbs olunan ildə göstəriciləri az qala 2 dəfə düşüb. Həbs elədiniz Azərbaycanı ağ günə mi çıxartdınız? Nəticələrini gözəlləşdirdiniz. İnsanlar daha yaxşı mı yaşamağa başladı? Tək məni yox. 2013-cü ildə məndən sonra bir neçə başqa adamları da həbs elədilər. Bunun üçün? Dindar siyasi əqidə deyil axı, ya da peşə deyil, bilirsiniz. Dindar insanın daxili halıdır. Bəlkə elə dindar var ki, cəbhənin üzvüdür, elə var ki, məsələn deyirəm. Yəni, problem onda deyil. Mən yenə də təkrar edirəm, dini fəalların həbsi məsələsini şəxsən mənim yanıma gəlmiş Avropa Şurası Parlament Assambleyasının prezidentinə təqdim eləmişəm ki, bu insanları olmaz bu sayda həbs eləmişsiniz. Heç bir sayda olmamalıdır onlar. Hər hansı bir baxışlarına görə və inanclarına görə həbs olunmamalıdır. Mən bunları bu məsələləri qaldırmışam və bundan sonra da deyirəm, heç bir şəxs dini əqidəsinə görə həbsə atılmamalıdır. Heç bir şəxs siyasi əqidəsinə görə həbsə atılmamalıdır. Və ya cinsinə görə və ya deyək ki, hər hansı bir siyasi fəaliyyətinə görə həbsə atıla bilməz. Həbsin bir dənə səbəbi ola bilər, o da ki, cinayət. O yoxdursa, heç kim istəyir dindar olsun, istəyir siyasətçi olsun, istəyir kim olursa olsun. Heç kim həbsə atıla bilməz. Təşəkkür edirəm.
Siyasətdə əlbəttə ki, mədəni bağlılıqlar mühüm rol oynayır. İndiyə qədər bütün filmlərə mən ancaq rusca baxıram. Həyatımda, yəni ki, uşaqlıqdan belə öyrəşmişəm. Məktəbə də, bağçaya da, universitetə də rus dilində getmişəm. Mən ingilis dilini sərbəst bilsəm də, filmlərə, ingilis dilli filmlərə rusca baxıram. Yəni, bu mədəni bir vərdişdir. Amma siyasətdə təkcə bu mədəni vərdişlər, mədəni bağlar hər şeyi həll eləmir. Əlbəttə ki, bizim Rusiyadakı ictimai qüvvələrlə, tərəqqipərvər ictimai qüvvələrlə əməkdaşlığımız mümkündür, bəli? Eləsi varsa. Bəli, əməkdaşlığımız mümkündür. Erkin bəy hesab edir ki, sual altına qoyur, varmı elə bir şeylər? Düşünürəm ki, var, çünki Rusiya özü-özlüyündə böyük bir, nəhəng bir dövlətdir və bizim onlarla tarixi bağlarımız güclüdür. Və Azərbaycanın, mən sizə bir şey deyib, Azərbaycana Avropa ideyasını gətirən də Rusiya olub. Tarixi. 19-cu əsrin, 20-ci əsrin o intellektualları rus dilində oxuyaraq, rus liberallarından öyrənərək Avropa dəyərlərini qavrayıblar. Liberal dəyərlərini, Avropa liberal dəyərlərini qavrayıblar. O baxımdan Azərbaycanın Avropalaşmasına, Şimali Azərbaycanın əralda, Avropalaşmasında Rusiya ilə bu mədəni, intellektual bağlarımızın böyük rolu vardır. Və yenə də bu Rusiyanın liberal çevrələri ilə, azadlıqpərvər, tərəqqipərvər çevrələri ilə əməkdaşlıq təklifi olursa, əlbəttə ki, biz buna müsbət baxıb da gedə bilərik. Bəli. Bilirsiniz, elə mitinglər olur ki, olub da indi 20 il ərzində çox şeylər olub. Elə mitinglər olub ki, sonradan İlham Əliyev onları göstərib deyib ki, görürsünüz, bizdə azadlıq var. Biz elə mitinglərə çıxmalıyıq və çıxacaq da. Onu göstərib də İlham Əliyev özünü haqq qazandıra bilməsin. Məsələn, 28 mayda. Biz gördük ki, biz kütləvi aksiya təşkil elədik. İstiqlaliyyət küçəsi bizim idi. 100 illiyində bu çox gözəl nailiyyət idi. Heç kimin deyildi. İstiqlaliyyət küçəsi 28 mayda bizim idi. Deyin ki, real heç vaxt miting keçirməyib. Keçirib. Və təəssüf ki, ondan sonra müəyyən problemlər də oldu, amma faktlığında qalır. Biz o zaman miting qərarını verə bilərik ki, biz bilək ki, bəli, bu tədbir ölkəyə, millətə xeyir gətirəcək və rejimə ziyan vuracaq.